Hansı cavabdakı 2 bitkinin vətəni eyni qitə hesab olunur? A variantı: kələm, kartof, B variantı: pomidor, badımcan, C variantı: qarpız, üzüm, D variantı: yemiş, xiyar, E variantı: yemiş, qarğıdalı. Nəzərə almaq lazımdır ki, A variantında kələm və kartofun vətəni eyni deyil, çünki kələmin vətəni Aralıq dənizi, kartofun vətəni isə Cənubi Amerikadır. B variantında pomidor və badımcan verilib, pomidorun vətəni əsasən Cənubi Amerika, qadımızın vətəni isə Hindistandır. Deməli bu variant da uyğun deyil. C variantında qarpız Cənubi Afrika, üzüm isə əsasən Cənub-Qərbi Asiya, yəni Azərbaycan da götürmək olar. Buna görə də bu Asiyada yerləşdiyinə görə bu variantda uyğun deyil. Yemiş əsasən Cənub-Qərbi Asiya, xiyar isə əsasən Hindistan, yəni vətəni Hindistan hesabolunduğuna görə hər ikisinin vətəni Asiyadır və düzgün cavabımız D variantıdır. Y variantında isə yemiş və qardal verilmişdi. Yemişdə yenə Asiya, qardalın vətəni isə Amerika hesab olunur. Deməli, düzgün cavab D variantıdır.